Elçimən, qiymətlərin tənzimlənməsi və onunla bağlı dövlət qurumu var, müəyyən dövlət tərəfindən tənzimlənən qiymətlərin siyasi var. Necə müəyyən olunur? Qiymətlər hansı hallarda artırılır? Çünki enişlər biz hələ müşahidə edə bilmirik. Ümumiyyətlə, prosedur qaydalar necədir və necə olmalıdır? Təşəkkür edirəm. Bu Tarif Şurası ümumiyyətlə beynəlxalq təcrübədə də var. Yəni, bizim yeganə ölkə deyilik, yəni bizə lazımdır belə bir şey olması. Tarif Şurasının olması, hansı qiymətlər tənzimlənir? O qiymətlər tənzimlənir ki, həmin sahələrdə təbii monopoliya olur. Təbii monopoliya nədən ibarətdir? İlk növbədə indi müxtəlif rüsumlar var, vəsait dövlət deyək ki, orqanların tətbiq elədiyi rüsumlar var. Onların qiymətlərini onlar özləri təyin edə bilməzlər. Onların deyək ki, cərimələrini vəsait özləri təyin edə bilməzlər. Çünki özləri təyin edəndə maraqların toqquşması yaranır, maraqların konflikti yaranır. Misal üçün, keçən il tutaq ki, İqtisadiyyat Naziri özü təyin edib, özü sahibkarlara həm də bu COVID, bu pandemiya ilə əlaqədar ödənişlər elədi. Və düsturu da özü müəyyənləşdirmişdi. Yəni, burada bir balaca uyğunluq deyil. Çünki bunu mütləq, deyək ki, parlament, seçkili parlament deyək ki, təsdiqləməlidir. Yəni, nazirlik belə yerlərdə özü müəyyən edib, özü paylayıb, özü də buna nəzarət edə bilməz. Yəni, bu özü büdcəyə təsir edən elementdir. O baxımdan bu cür Tarif Şurası əslində elə bir yerdə də bir müdaxilə eləməli idi. Və Tarif Şurası eyni zamanda bunlardan bərabər həm də dünya təcrübəsində bizə də bu kommunal xidmətlərin qiymətlərin təyin olunmasında iştirak edir. Kommunal xidmətlərin qiymət təyin olunmasında ona görə ki, kommunal xidmətləri verən şirkətlər təbii inhisarlardır. Təbii inhisarlardır həm bizdə, həm deyək ki, xarici təcrübədə və həmin təbii inhisar olması o deməkdir ki, hər hansı bir şəhərdə, heç bizi Azərbaycanı götürməyik, deyək ki, xaricdə, məsələn, ABŞ-ın Cincinnati şəhərində elektrikin verilməsi ilə bağlı yalnız bir şirkət məşğul olur. Qazın verilməsi ilə bağlı bir şirkət məşğul olur və suyun da verilməsi ilə bağlı üçüncü bir, yeni bir şirkət məşğul olur. Və ora ikinci bir elektrik şirkəti, ikinci bir su şirkəti, ikinci bir qaz şirkəti, yəni bu rəqabət üçün dəvət olunmur. Və rəqabət üçün dəvət olunmadığına görə orada rəqabətli qiymət formalaşa bilmir. Orada inhisar var. Nəyə görə ikinci şirkət, üçüncü, beşinci şirkətlərin orada iştirakına icazə verilmir? Səbəb də odur ki, bu çox, onların qazın, suyun, elektrikin nəqlində ən böyük xərclər orada investisiya xərcləridir. Buna sabit xərclər var, elementi orada çox böyükdür. Və orada ikinci şirkət, üçüncü şirkət olsa həmin şirkətin özü yeni bir infrastruktur yaratmalıdır. Deyək ki, elektrik xətləri bir neçə paralel, hər şirkətin öz elektrik xətti olmalıdır və s. belə. Əslində, bu elektrikin maya dəyərini son istehsalatçıya çatan sərfəlidir, iqtisad baxımından itkidir. O baxımdan yəni, yalnız bir şirkətə verirlər, amma o şirkətə verdikdə o şirkətin orada monopoliya gücü yaranır qiymət təyin etmədə və bunu ona vermək istəmirlər. Yəni, elektriki paylamağı şirkətə vermək istəyirlər, amma qiymət qoymanı səlahiyyətini şirkətdən alırlar. O zaman həmin şirkətin maya dəyərinin kalkulyasiyasını aparırlar və bu müxtəlif şəhərlərdə müxtəlif olur və onun üzərinə mənfəət marjası gəlir. Deyək ki, ABŞ-da 15% gəlir. İndi hər ölkənin öz təcrübəsi var və belə bir tender ilan edirlər, hansı şirkətlər hansı şəhərdə iştirak edir. Yəni, amma istənilən halda özəl şirkətdir. Bizdə də yadınızdadırsa belə bir təcrübə olubdur. Təxminən 15 il qabaq, yəni Barmiq təcrübəsi olubdur. Bakı şəhərində elektrikin paylanması ilə deyək ki, özəl şirkət bunu özəl şirkətə verir, amma tarifi dövlət müəyyən edir. Yəni, o tarifi dövlət müəyyən edir. Eləcə də mən hesab edirəm ki, bunu tək elektrikdə yox, başqa sahələrdə də bunu eləmək olar. Həmin təcrübə təkrarlanmadı, təəssüf ki, və orada hansısa maraqlara, oturuşmuş maraqlara uyğun gəlmədi. Mən hesab edirəm ki, yəni bu cür özəlləşdirilməsi, həssində bu cür onun paylanmasının da maya dəyərini aşağı salar. Orada bəzi elementlər var ki, istər elektrikin, istər qazın və suyun istehsalında və paylanmasında bu kiçik yerli özəl şirkətlərə həvalə edə bilər. Bəzi elementlər var ki, misal üçün, deyək elektrikin birbaşa son istehlakçıya çatılması yox, ümumi ölkə daxilində şəbəkə şəklində transmissiyası. O deyək ki, yalnız bir şirkətdə qalmalıdır. Bax, belə hansı elementlər var ki, o cümlədən elektrikin istehsalı hissəsi özəl şirkətlərə həvalə edə bilər. Bizim qonşu ölkələrdə, Türkiyədə, Gürcüstanda xüsusilə çoxlu kiçik şirkətlər var ki, su elektrik istehsal edib hansısa bir kənd səviyyəsində ümumi şəbəkəyə satır. Dövlətin təyin elədiyi tarifdə özəl şirkətlər satır. Yəni bu cür özəl şirkətlərin əslində iştirakı sistemi daha da səmərəlidir.
mən hesab edirəm ki, yəni bizdə də onun son istehlaya çatdırılmasında. Amma yenidən qiyməti həmin tarif şurası müəyyən edir. Bax, orada bir element var ki, qiyməti tarif şurası müəyyən edir. Yəni, hesab edirsiniz ki, əslində bu işi özəl şirkətlər görməlidir və amma qiyməti yenə də tarif şurası təyin etməlidir. Çünki bu zaman şirkət də öz mənafiyinə uyğun bir qiymət sərgiləməyəcək, ortaya qoymayacaq. Digər tərəfdən isə tarif şurası məsələyə nəzarət edə biləcək. Bu sistem Azərbaycanda işləyə bilərmi? Bu sistem Azərbaycanda bir dəfə işləyibdir, yəni Barmek təcrübəsində. Yəni, bu sistemin yenidən Azərbaycanda tətbiq olması üçün və daha geniş deyək ki, səviyyədə ekstrapolyasiyası, o biri sahələrdə paylanması üçün, yəni bu sahədə islahat aparmaq lazımdır. Yəni, bu təcrübəni təkrarlamaq lazımdır sadəcə. Eyni bir təcrübəni təkrarlamaq lazımdır. Yəni, bu, əgər elektrik sahəsində olubsa və Bakı şəhərində olubsa, digər şəhərlərdə və o cümlədən su və qaz deyək ki, xidmətlərinin verilməsində edilə bilər. Yəni, şirkətlər həmin sahədə son istehlakçıya çatdırıb, oradan pulları yığa bilər. Və orada sadəcə qiymətlər düzgün müəyyən olunmalıdır. Və bəzi sahələrdə, elektrikdə və qazda deyək ki, əsas məsələ orada elektrikin özünün istehsalı, qazın özünün istehsalıdır və qazın qiymətləri də dünya deyək ki, bazar qiymətləri də deyək ki, oynaya bilir, dünya bazarında oynaya bilir. Amma suyun istehsalında suyun deyək ki, qiyməti demək olar ki, heç nədir. Ona görə orada daha çox infrastrukturun qiyməti rol oynamalıdır. Və orada ölkənin şəhərləri arasında müxtəlif diferensial qiymət tətbiq olunmalıdır. Misal üçün, mən sənə nümunə verim. Bakıya deyək ki, su Oğuz Qəbələ rayonundan, o cümlədən başqa mənbələrdən gətirilir. Amma həmin Oğuz Qəbələ rayonunda da deyək ki, həmin suyun mənbəsi olan yerdə də, Bakıdakı istehlakçı da, ikisi də sonda Azərsuya eyni tariflə suyun pulunu ödəməli olur. Hansı ki, Oğuz Qəbələdə onun suyun orada qiyməti, maya dəyəri onun üçün çox aşağıdır. Yəni, o, hər kəs öz maya dəyərindən onu deməlidir. Yəni, lokal səviyyədə orada maya dəyəri formalaşmalıdır, müəyyən olunmalıdır. Hər bir yerdə lokal səviyyədə maya dəyəri formalaşıb verilə bilər. Qazda və elektrikdə bir bazı fərqlidir. Elçin müəllim, tarif şurası ilə bağlı siz dünya təcrübəsindən danışdınız. Deməli, təklif edirsiniz ki, özəl şirkətlər də satışa cəlb olunsun və tarif şurası sadəcə tarifləri dövlət tərəfindən müəyyən olunsun. Bəli. Amma digər ölkələrin təcrübəsi də var. Deyək ki, işıq qazı dövlətdən alır, özü satır. Yəni, ola bilməzmi, həmin strateji məhsulların siyasına yenidən baxılsın, yəni onlar siyahıdan çıxarılsın. Bazar özü, necə deyərlər, bu qiymətləri müəyyən edir. Haqlısınız, haqlısınız. Yəni, burada işıq elektriki götürək. Elektrikin istehsalında tam şəkildə dövlətin iştirakı vacib deyil. Elektrikin istehsal hissəsi özəlləşdirilə bilər. Orada çoxlu xırda orta ölçülü şirkətlərin iştirakində yəni icazə verilə bilər. Bizdə bunun olmaması həmin sektoru öldürübdür. Həmin sektorun öldürülməsi, yox olması iqtisadiyyatımızı kiçildirdi deyək ki. İstər üdəmə baxımından, istər bu employment, bu iş baxımından, məşğuliyyət baxımından, yəni hər iki sahədə iqtisadiyyatımızı kiçildirdi. Amma eyni zamanda işığın, elektrikin deyək ki, üzü aşağı downstream getsək, dəyər zənci üzrə bu son istehlakçıya çatılması elementi də var. Orada da, yəni ki, tam şəkildə dövlətin nəzarətində olmasına ehtiyacı yoxdur. Orada da özəl şirkət iştirak edə bilər və özəl şirkətin iştirakı daha səmərəlidir. Çünki dövlət şirkətlərindən biz yüksək səviyyədə şəffaflıq tələb edəcəyik. Özəl şirkətlərin qarşısında isə yalnız tələblərimizi qoyuruq. Tələblərimizi qoyuruq və onlarda müəyyən bir rüsum ödəyirik, onların bu xidmətdən görə və s. Kim istəyir bunda iştirak eləsin. Və bizə dövlət şirkətlərin özünün də şəffaflığının aşağı olması məsələni çətinləşdirir. Belə ki, əslində insanların həm də sosial narazılığa gətirib çıxarır. Baxın, məsələ necədir? İnsanların çox hesab edir ki, suyun və yaxud qazın elektrikin qiymətində artım olanda onlar hesab edirlər ki, onların artıq ödəyəcəyi pul bu suyun maya dəyərinə, istehsalın maya dəyərinə çatdırılmasına getməyəcəkdir. O, hansısa məmurun villasının tikilməsinə gedəcəkdir. O, bunu fikirləşəndə, bundan narazılıq yaranır. Əslində, hər şey ola bilir. Və bu zaman həmin məmurlar da necə edirlər? Vəziyyətdən çıxış yolu tapmaq istəyirlər. Əslində, onlar tarif şurasına əks istiqamətdə təzyiq edirlər. Bəzən hesab edir ki, onlar tarif şurasının qiyməti qaldırmağa məcbur edirlər. Elə bir yaxud səsləndirən fikirdə də belədir. Amma normalda onlar tarif şurasına əksinə müraciət edirlər. Onlar tarif şurasına deyirlər ki, misal üçün, mən əgər əhaliyyə su çatdırıramsa, salıq suyun qiymətini qaldırma. Bəs mənim şirkətimin orada büdcəsində çatmayan vəsaiti haradan alacaq? Dövlət büdcəsindən, yəni dolayısıyla neft fonduna. Biz dolayısıyla yəni neft fonduna. Bu zaman nə əhalidə narazılıq yaranmır, heç kim də həmin məmuru axtarmır ki, görəsən o nəyə görə qiymətləri qaldırdı, artan qiymətlər hara gedir və s. Belə bir narazılıqlar da minimum səviyyədə saxlamağa çalışır. Və biz də həmişə bilirik ki, neft fondundan transferlər ümumi iqtisadiyyatı öldürür. Yəni bizdə ümumiyyətlə Holland sindromu artıq yüksək vüsət alıbdır. Digər tərəfdən də, yəni ümumiyyətlə
manatın dolara nisbətən bu monetar siyasət və sər sizdən həmişə daim burada müzakirə edilmiş məsələlər. Yəni bu biz bizim ölkənin də yəni bu neft fondundan transferlərdən asılılığını da artırır. Yəni bu baxımdan dayanıqlı bizdə iqtisadi inkişaf modeli yarana bilmir. Mən hesab edirəm məsələn yəni çıxış yolu bir neçədir. Paralel aparılacaq bir neçə islahatdır. Bu korporativ idarəetmənin tətbiqi ilə paralel. Eyni zamanda burada həm şəffaflıq olmalıdır, tam şəkildə deyək ki, bütün dövlət şirkətlərində, universitetlərdən tutmuş elə bu deyək ki, kommunal xidmət şirkətlərinə qədər xərclər şəffaf şəkildə görünməlidir ki, artan xərclərin kalkulyasiyası insanlar başa düşməlidir, rahat şəkildə anlamalıdır. Yəni tarif şirəsinin qiymətinin qaldırılması bu mənada şəffaf olmalıdır. İkincisi, oturmuş maraqlar oradan çəkilməlidir ki, özəl şirkətlərin iştirakinə bir imkan yaradılsın. Oturmuş maraqlar imkan vermir ki, böyük hesab edin belə bir dinozavr şirkət kiçilsin, onu xırda-xırda parçalansın, başqa-başqa özəl şirkətlərin səlahiyyətinə verilsin. Yəni bu beləsi bu cür bu ortadan qalxmalıdır ki, özəl şirkətlər bütün dəyər zənciri boyu, yəni müxtəlif məqamlarda iştirak edə bilsin. Azərqaz xidmətində mütləq bu Ardeneşdən neft şirkətindən ayrılmalıdır. Çünki qazın həm istehsalı həm də əhaliyə satışı, yəni hamısı eyni bir dəyər xətti, hamısı bir əldə toplaşanda burada maraqlar toqquşması qaçılmazdır. Çünki son istehlakçıdan toplanan pulun həcmi də, istehsal olunan qazın həcmi də hamısı bir yerdədir. Əgər eyni bir yer istəsə, o qazın istehsalının həcmində, istehlakçıya çatılmasının həcmində hər hansı bir dəyişiklik eləsə, eyni bir şirkətin daxilində olacaqdır və yalnız orada xəbər olacaqdır, kənarın bundan xəbər olmayacaqdır. O baxımdan bu da dəyər zənciri üzrə parçalanmalıdır. Qazın istehsalı təbii ki, dövlət neft şirkətində qala bilər, amma təbii ki, qazın transmissiyası və son istehlakçıya çatılması, distribusiyası bu iki elimin onun tərkibində qalması birbaşa maraqlar konflikti yaradır. Bax, mən hesab edirəm ki, əsas elementlər bunlardır və eyni zamanda əhali başa düşməlidir ki, bu artıq deyək ki, məmurlarla, yəni tarif qiyməti elə qoyulmayıb ki, yəni sanki burada məmurlarla əhalinin arasında bir sıfır cəmli bir oyundur. Yəni mən əgər artıq ödədimsə, o məmura gedir və s. Aydın şəkildə, şəffaf şəkildə görülə bilməlidir ki, ödənilən tarif, yəni bu həmin məhsulun maya dəyərinin formalaşmasına gedir. Son olaraq qısa şəkildə bir iki dəqiqəlik zamanımız var. Məhsulların artımı, qiymət artımı məsələsinə də toxundu. Düzdür, biz kommunal xidmətlərdən danışdıq daha çox, amma çörəyin qiyməti, yağın qiyməti, digər məhsulların qiymətinə dair də zaman-zaman həm vətəndaşlardan eşidirik, həm Milli Məclisdə buna dair çağırışlar edilir. Bunun səbəbləri nələrdir? Vətəndaşlar üçün də aydın olsun. Çünki söylədiyiniz kimi bəzi hallarda çəkinin aşağı düşdüyünə dair fikirlər səsləndirilir, bildirirlər ki, xüsusilə də çörəyin çəkisi aşağı düşür, qiyməti isə qalxır. Bu, əslində o normaldır. Mən sizə bir şey gedim, bu təbii ki, tarif şurası tərəfindən tənzimlənən qiymətlər deyil, rəqabətli bazar tərəfindən tənzimlənən qiymətdir və buğdanın, yağın, deyək ki, xarici bazarda qiyməti dəyişdikcə bizə dəyişir. Bu, tək ona görə yox ki, biz ərzaq məhsulları üzrə böyük idxalçıyıq, hətta idxalçı olmayıb, ixracçı olsaq belə, istənən halda dünya bazarında qiymətlərin dəyişməsi, hətta biz ixracatçı ölkələrin özlərini də daxilinə transfer olunur. Çünki ixracatçılar onu da çıxarıb dünya bazarında alternativ olaraq sata bilirlər. Ona görə daxili bazarda da qiyməti qaldırırlar. Və o baxımdan, yəni bu qiymət oynamaları, xüsusən də bilirsiniz ki, son bir ildə dünyada böyük ərzaq inflyasiyası gedibdir. Onda bizə mütləq təsir var, bütün ölkələrdə olduğu kimi. Yəni bunlar ona uyğun olmalıdır. Və çörəyin də qiymətinin həddən artıq dövlət tərəfindən bu cür müdaxilə tənzimləməsi iqtisadi baxımdan səmərəli deyil. Yəni böyük itkidir. Və amma eyni zamanda çörək yoxsulun səbətində böyük yer tutduğu üçün çörəyin qiymətinin qalxması bir sosial effekt yaradır və dövlətin də təbii ki, funksiyalarının biri əhalinin deyək ki, məmnunluğunu artırmaqdır, bu cür sosial narazılıqları azalmaqdır. Və o baxımdan o çalışır ki, əhalinin sosial həssas təbəqələri çörəyə əlçatanlığı artsın və digər ərzaq məhsullarına, xüsusən çörəyə. Və bunun mən hesablayıram ki, daha liberal yolları olmalıdır. Nəinki birbaşa çörək istehsalçıların üzərinə təzyiq edilir. Çörək istehsalçıları çörəyin kiloqramını və qiymətini seçməkdə yəni sərbəst olmalıdır, növünü seçməkdə sərbəst olmalıdır. Həqiqətən də biz getsək, bazara çıxsaq və 5 manata qədər deyək ki, çörək növləri var, belə müxtəlif yəni çörəklər var. Amma ən çox bu sosial çörək deyilən hamının diqqəti ondadır ki, onun qiymətini oynayır. Mən hesab edirəm ki, yəni bunun birbaşa çörək istehsalçılarının üzərinə təzyiq eləməklə əslində həmin sektoru sıxışdırmış olur, küncədirəmiş oluruq. Əksinə oradan çörək istehsalçıları qaçıb uzaqlaşa bilər. Onlara daha çox liberallıq vermək lazımdır ki, çörəyin maya dəyər aşağı düşsün və daha rəqabətli sektor olsun və ondan sonra əhalinin sosial təbəqələrinə ayrıca sosial proqramlar şəklində köməkləmək lazımdır. Var əslində belə ünvanı sosial yardım fondu var. Yəni orada əmələ gələn iqtisadi itkini əksinə qarşısını almaq, əvəzində
Bu bir tərəfdə sosial yardımların paketini böyütmək lazımdır.